Salam hörmətli izləyicilər. Hər birinizi bizim növbəti webinarda xoş gördüm. Bugünkü webinarımız biraz fərqli olacaq, çünki bugünkü webinar Azərbaycan Elm Assosiasiyası və Azərbaycan Elm Assosiasiyasının tərkibində yaradılmış AVIS, Azerbaijan Women in Science ilə birlikdə təşkil olacaq. Qısaca qeyd etmək istəyirdim ki, bizim əsas məqsədimiz Azərbaycan xanımların elmdə olan marağını artırmaqdır və xanımların elmin nailiyyətlərini ictimaiyyətə çatdırmaqdır. Bir də qeyd edim, mən əsası isə mütləq bu canlı yayını paylaşın ki, daha çox izləyici sizlər kimi bizi izləyib həm faydalansın, həm də öz suallarını bizə ünvanlandıra bilsinlər. Bugünkü qonağımız isə Gülnar Nəcəfovadır. Gülnar Nəcəfova 2007-ci ildə Bakı Dövlət Universitetinin Tətbiqi Riyaziyyat və Kibernetika Fakültəsini uğurla bitirdi. 2020-ci ildə Bakı Dövlət Universitetində Kompüter Elmlə İxtisas üzrə Magistratura təhsilini fərqlənmə diplomu ilə başa vurmuşdur və Gülnar xanımın proqramlaşdırılma sahəsində 4 ilə yaxın təcrübəsi vardır. Bu illər ərzində Summer at EPFL, CRN, Summer Student Program, Tech Academy, Grace Hooper Sürbəşin kimi təqəllüdləri və təcrübə proqramları qazandı. Buyurun Gülnar xanım, söz sizdədir. Salamınız xeyir. Salam, salam. Salam. Yaxşı görsənir, hər şey okeydir. Bəli, səsim yaxşı gəlir. Bəli. Axşamınız xeyir. Hər kəs salamlayıram. Çox təşəkkür edirəm ki, bugün mənə vaxt ayırmışsınız. Sizinlə bir yerdə olmaq böyük ayrıcalıqdır. Başlayaq onda. Mən bir dənə təqdimat hazırlamışdım. İstəyərdim ki, onun üzərindən gedəm, əgər sizə də uyğundursa. Bəli, bəli. Bir dənə onda ekranı şey edim. Görsənir ekran. Yes. Bəli. Okey. Deməli, mən Gülnar Nəcəfova, Yeran Hamza olsun mənim haqqımda məlumat verdi təhsilimdən bağlı. Təcrübəm haqqında deyə bilərəm ki, indiyə kimi AMİA-da İnformasiya Texnologiyaları İnstitutunda işləmişəm, Azercell Telekomun təcrübəsi olmuşam, bir ildən biraz artıq Sumax Teknoloji şirkətində işləmişəm, daha sonra Samra TPFR-in təcrübəçisi və ən sonuncu işlədiyim yerdə CERN olmuşdur. Biraz sürətli şəkildə başlayım. Əvvəlcə CERN haqqında məlumat vermək istəyərdim mən. Bəzən insanlar qarışdırır, belə bir söhbət olur ki, CERN şəhərdir. Bəlkə Berlini nəzərdə tutursan, İsveçrənin paytaxtı. Çünki belə şəhər adına da oxşuyur. Əslində belə deyil. CERN Avropada nüvə tədqiqatları ilə məşğul olan bir böyük bir laboratoriyadır. Hissəcik fizikası üzərinə fokuslanmış. Təxminən 10 il müddətində ərsəyə gətirilmişdir və 2009-cu ildə fəaliyyətə başlamışdır. Fəaliyyətə başlamamışdan əvvəl orada onun ərsəyə gətirilməsinə kömək edən 100-dən çox ölkənin laboratoriyaları, universitetləri, institutları olmuşdur və 10 mindən çox elm insanı, mühəndislər, proqramçılar bir araya gəlmişdir. CERN İsveçrə və Fransanın sərhədində yerləşən bir laboratoriyadır və hətta mən orada gedəndə bu İsveçrənin bu Globusun olduğu həyət əsas giriş həyətidir. Oradan duranda həyətin bir tərəfindən o tərəfini göstərirlər ki, baxın, qarşı tərəf də Fransa tərəfidir. Open Lab proqramı var CERN-də. Onun ora gələn tələbələr, onların qaldıqları o ev, yatdıqları yer, axşamlar onlar Fransaya gedirlər, səhərlər dururlar, gəlirlər Cenevrəyə. Yəni, o qədər belə qısa bir məsafədən söhbət gedir, o qədər sərhədin üstündə bir yerdədir. CERN-də əsas, deməli, böyük Hadron kollayderindən söhbət gedir və burada bu Hadron kollayderi yerin 175 metr dərinliyində qazılaraq tikilmişdir. Özü 27 kilometr uzunluğundadır, dairəvi şəkildədir və 4 əsas qovşaq vardır ki, CMS, Atlas, LHCb və ICE. Mən CERN-də işləyərkən CMS qovşağının işlər üzərində idi, işləyirdim, o proyekt üzərində işləyirdim və bu 4 qovşaqda
7 təcrübə həyata keçirilir və hər bir təcrübə əslində bir fiziki hadisəni canlandırır. Məsələn, birində top kvarklar üzərində gedir proses, bir təcrübə Higgs bozonu üzərində aparılır və s. Deməli, bu böyük o kolayderin içərisində protonlar əsasən sürətləndirilir və toqquşdurulur. Burada 1624 maqnitdən söhbət gedir və o bu maqnitlər həmin o hissəciklərin boru boyunca düz istiqamətdə hərəkət etməsini və lazım olan təyinat nöqtəsinə çatmasından ötürü lazımdır. Və bilirik ki, və yaxud da haqqında işləmişik ki, burada atom hissəcikləri o qədər sürətləndirir ki, işıq sürətinə bərabər təxminən hardasa işıq sürətinin 99.99% əldə edilmiş olur. Və burada da çox böyük istilik yarandığı üçün yerin altında mənfi 271 dərəcə temperatur əldə edilmiş olur ki, o maqnitlər öz funksionallığını tam göstərə bilsin. CERN-in iş prinsipi haqqında çox dərinə getmək istəmirəm, amma seminara baxanlara da çox məsləhət görürəm ki, seminardan sonra YouTube-da harca bir 47 dəqiqəlik türk dilində CERN bəlgəsəli yazsaz çıxası bir video var. Mən ilk dəfə CERN-lə tanış olanda o videoya baxmışdım və ona baxandan sonra o qədər motivasiya olmuşdum. Deyirdim ki, nə olursa olsun, mən mütləq CERN-də işləməliyəm. Düzdür, mənim 3 ilimi aldı. 3 il sonra mən ora müraciət edə bildim və daha doğrusu qəbul ola bildim. Əvvəl çox uğursuz nəticələrim olmuşdu. Ancaq çox motivasiya edən və çox bilgiləndirici bir videodur. Məncə mütləq baxmaq lazımdır. Dil də türk dilidir, hər kəs də türk dilini bilir. Çox rahat baxa bilərsiniz. Deməli, CERN-in əsas məqsədinə gələsdə olsaq, birinci o globusun içərisinə gələrkən divarda belə bir yazı gəlir. Biz haradan gəlmişik? Kainat necə yaranıb? Yəni, əsas məsələ bunların axtardığı şeylər, bunlardır ki, kainat necə yaranıb? Bu bütün dünya, bu ulduzlar, bu planetlər necə ərsiyə gəlibdir? Buna görə də orada o təcrübələr aparırlar. İndi mən çox fiziki hissələrini bilmirəm, mən fizik deyiləm, mən mühəndisəm, proqram üzrə mühəndisəm. Amma bildiyim qədərlə sizə belə izah edə bilərəm ki, kainat əsasən, iki nəzəriyyə üzərində öyrənilir. Nisbilik nəzəriyyəsi və kvant nəzəriyyəsi. Biri makro səviyyədə öyrənilir, biri mikro səviyyədə. Ancaq belədir ki, bu iki nəzəriyyə bir yerdə bir-birinə müəyyən ziddiyyətləri olur. Təklikdə də sadəcə bir dənəsi bu prosesləri izah edə bilmir. Məsələn, qara dəlik daxilindəki olan gedən prosesləri sadəcə nisbilik nəzəriyyəsini izah edə bilməzsiniz. Buna görə də 20-ci əsrin sonlarında, daha doğrusu ikinci yarısından başladılar alimlər, fiziklər axtarmağa ki, elə bir standart model quraq ki, bütün bu prosesləri izah edə bilək. Və bunlar 20-ci əsrin sonunda bir standart model yaratdılar. Ancaq o standart model tam da bütün bu prosesləri izah edə bilmirdi. Çünki fizikadan böyük ehtimal hər kəsin yadındadır. 4 fundamental təsir öyrənmişdik. Güclü qarşılıq təsir var idi, zəif var idi, elektromaqnit var idi, bir də var idi qravitasiya qarşılıqlı təsir. Bunlar standart modelin içərisində üçünü elektromaqnit, güclü və zəifi replikasiya edə bilirlər. Daha doğrusu nəzərə ala bilirlər. Amma ancaq qravitasiyanı nəzərə ala bilmirlər. Buna görə də artıq başqa nəzəriyyələrə ehtiyac var və standart model qoyuldu. Onun yanında bir nisbilik nəzəriyyəsi nəzərə alındı. Ancaq qravitasiya hələ də tətbiq edilə bilməyibdi. Ona görə də hələ də bəzi şeylər eksperimentlər üzərində qaldı. Məsələn, Strun nəzəriyyəsidir, Brown nəzəriyyəsidir, M nəzəriyyələridir ki, bunlar hələ də ispat olunmayıbdır. Teoriyədə var, eksperimentdə yoxdur. Bundan sonra burada CERN haqqında saxlayıram. Daha qabaqda proyekt haqqında danışanda qalan hissəni danışacağam. İndi istəyərdim ki, CERN-ə olan cəhdlərimi, CERN-ə daxil olmaqdan ötürü olan cəhdlərimdən danışım. Deməli, mən CERN-lə ilk tanış olanda 2017-ci ilin dekabr ayları, noyabr ayları idi təxminən. Həmin ərəfədə o qədər təcrübəm yox idi. Ümumiyyətlə, daha doğrusu, təcrübəm yox idi. Sadəcə universiteti bitirmişdim. İş təcrübəsi heç yox idi. Və heç ağlımdan da keçmirdi ki, Azərbaycanlı tələbələr gedib xaricdə təcrübə keçə bilərlər. Bu fully funded olar, bütün onların bütün xərcləri qarşılanır. Mən belə şeyləri bilmirdim. Sonra mənim 2016-cı ildə bir qrup yoldaşım CERN-ə qəbul oldu. Getdi, təcrübə keçdi, gəldi. Və mən də maraqlanmağa başladım ki, o daxil olanda 3-cü kursuydu.
Və sən niyə özün üçün nəsə bir şey eləmirsən? Gəl 4-cü kursa gəlmiş atmışsan, magistra daxil olmuşsan, artıq özün üçün nəsə eləməlisən. Sevindən başlamaq olar. Və həmin dediyim videonu baxdım, çox xoşum gəldi. Çünki möhtəşəm işlər görürlər, bütün dünyanın nəzərindədirlər. Və müraciət etmək üçün sənədlərimi başladım toplamağa. İnanın ki, o vaxtda heç motivasiya məktubu necə yazılır, referans məktubu nədir, heç birisini bilmirdim. Həmin ərəfədə də başladım AMİA-da işləməyə, həm universitet oxu, həm AMİA-da işdə, bir tərəfdən sənədləri hazırlamağa çalış, bilmədiyin şeylər. Nəsə ki, sənədləri hazırladım, müraciət elədim, fevral ayın ortasında apreldə edilir cavablar açıqlanacaq. Mən apreldə çox əminəm ki, qəbul olmuşam. Mail gəldi serindən aprel ayında, dedilər ki, bəs mən o vaxt OpenLab-a müraciət eləmişdim. OpenLab təxminən 40 nəfər civarında bir tələbə götürür və əsasən AI üzərində fokuslanır və mən də AI-də heç bir təcrübəsi olmayan adam olaraq təbii ki, reject olundum. Amma bir məsələ var idi ki, yaxşı idi ki, ilk il mən reject olunmuşdum. Bu mənim birinci ilim idi, təcrübəm çox az idi. Ancaq mən ikinci siyahıdaydım. Yəni o 40 nəfərdən kimsə rədd eləsəydi, o təklif istəməsəydi, mən deyilmişdi ki, mənə siz mayda sizə təklif gələcək. Yox, əgər reject etməsə heç kəs, yəni kəsildiniz. Təbii ki, yəni heç kəs də reject eləmədi. May ayında mən kəsildim. Həmin vaxt yadımda da o qədər pis olmuşdum, o qədər özümü adaptasiya etmişdim ki, mən bu ay Cenevrəyə gedirəm. Və Google Map-də təsəvvür edin, Cenevrənin küçələrini gəzirəm, elə bir vəziyyətdir. Ancaq çox məyus oldum, təbii ki, yadımdadır ki, Axundov bağının qarşısında bir park kimi bir yer var, bilmirəm adı nədir, çoranın hələ də. Getdim orada oturdum, biraz ağladım, biraz 28 may ətrafındakı, mol ətrafındakı küçələri gəzdim, qayıtdım, gəldim evə. Ancaq məyusluğum bir neçə gün çəkdi. Ondan sonra baxdım ki, yəni bu normaldır, sənin heç bir təcrübən yoxdur. Sərin kimi bir yerə necə qəbul ola bilərsən axı? Deməli, çalışmaq lazımdır. Mən başladım davam etməyə. Həmin il Azərsələ qəbul oldum. Azərsələdə təcrübə keçdim. Azərsələdəki mentorum İmran Bağrov məni göndərdi Tech Akademiya. Orada təqaüd qazandım. Python Bootcamp-ına qatıldım full stack üzrə və proqramlaşdırma üzrə. Oradan oranı bitirdikdən sonra Synapse-a daxil oldum. Həmin ərəfədə ingilis dilimi inkişaf elədim. Hətta IELTS sertifikatı da aldım və 2019-da təkrar serinə müraciət elədim. Və bu dəfə artıq əminim, təcrübəm də var, hər şey əladır, 100% keçirəm. Amma bu dəfə istəmədim də, risk atan başqa şeylərə də müraciət etdim və həmin ərəfədə düzü mən EPFL Universitetinin magistr proqramı ilə maraqlanırdım. Ancaq bilmirdim, orada belə bir proqram var, Samrat EPFL var. Təsadüfən onu da gördüm, onu da müraciət etdim. Başqa bir proqram da var idi EPFL-in, ona da müraciət etdim. Google-un da bir dənə yay təcrübə proqramına müraciət etdim. DESI var Almaniyada, bilmirəm hansı şəhərdə. Burada əgər fiziklər varsa, mütləq tövsiyə edirəm ki, mütləq müraciət etsinlər. Hər il təcrübələri olur, onların qış aylarında təxminən açılır. Çox yaxşıdır. Proqramçılar üçün də nəzərdə tutulan vakansiyalar olur. Bu il yox idi, amma əsasən fiziklərə önəm vermişlər bu il. Amma məncə mütləq yoxlamaq lazımdır. Nəsə, Samrat EPFL-ə müraciət etdim. Onu da qeyd edim ki, Samrat EPFL-ə qəbul olmaq, serinə qəbul olmaqdan daha çətindir. Daha az uşağı götürürlər və hər il qəbul olanın 2%-ni götürmək kimi bir özlərinin, belə deyim, qaydaları var. Hər il sadəcə 2%-i götürürlər və Azərbaycandan mən bir neçə nəfər tanıyıram. İki əlin barmağını keçməz. EPFL-in bütün proqramlarına qəbul olanlar nəzərə alsaq, PhD-sini, magistrini falan. Yəni, universitet çox yaxşı universitetdir, reytingi çox yüksək universitetdir. Ona inanmırdım, yəni, qəbul olacağıma. Fikirləşdim ki, serinə qəbul olacağım. Fevralda intervyusu oldu, intervyudan keçdim, qəbul oldum. Amma qalmışam, belə deyirəm ki, serinin apreldə cavabı gələcək. Mən onda nətər eləyim? Bəlkə ora qəbul olmuşam. Hələ də çatmır ki, mənə əslində EPFL serinin daha yaxşı yeri, daha böyük fürsətdir. Mən ora təkrar oxumağa gedə bilərəm. Əslində, axı, mənim arzum var bir EPFL-ə getməyə. EPFL-də oxuyan bir tanış var idi, Məmməd Hacılı. Onunla məsləhətləşdim. O da magistr idi oranın. Serində də təcrübədə olmuşdu. EPFL-i də bilirdi. Mənə dedi ki, düzdür, serin daha çox ödəmə eləyir. Ancaq tək üstün cəhəti ödəməsidir. EPFL daha yaxşı yerdir. Gəl bu EPFL-i yoxla, gələn əgər kəsilsən, və yaxud da keçsən, yenə də gələn serinə müraciət edə bilərsən, sənə heç də mane olmur. Yaxşı ki, də reject etmədim PFL-in təklifini, çünki apreli təkrar kəsdirdim. Bu dəfə heç ikinci siyahıya da daxil olmamışdım. Heç bir məyusluq olmadı mənim üçün, çünki fikirləşdim ki, PFL kimi yerə qəbul olmuşsan. Yəqin ki,
başka fırsatlarda olar. Ancak bilmem bilirsiniz yoksa yok, serin belə bir şart koydu ki, sadece serinə member olan ölkələr var ki, serində bütün hər proqrama müraciət edə bilirlər. Amma digər ölkələrdə olan insanlar sadece iki proqram var, ona müraciət edə bilir. Biri Open Lab'dır, biri Summer Student proqramdır. Mən də fikirləşdim ki, yəni bu il əslində mən getməsəm, gələn şansım olmayacaq. Çünki universiteti bitirirəm və tələbə olmuram, magistr bitirir. Ona görə qərara aldım ki, magistri bir ildə saxlayım, müdafiəyə getməyim, gələnlə qalsın və bir il daha tələbə olum. Yadındadır ki, müdafiə günü uşaqlar gedirdi səhər saat 10-da müdafiəyə, mən həmin gün Cenevrəyə uçurdum, gedirdim İPFL-ə. Neyse, getdim, İPFL-də işlərimi gördüm, bitirdim və bitirənə yaxın sentyabrın ortasıydı, qaydırdım. Qaydanda öyrəndim ki, bəs səhərində açıq qapı günü keçilir, ancaq 15-16-sıdır, mən də 14-dən gedirəm Niderlanda, bir də 17-si qaydıram və qaydıram oradan da birbaşa Bərdəyə. Bakıya, çaşdım, Bakıya. Ondan sonra fikirləşdim ki, neyə bilərəm? Gəldim, çıxdım bura, Sərinlə Lozana, Cenevrə, Sərin Cenevrədədir və Cenevrənin Lozana arasındakı məsafə 40-45 dəqiqədir və mən yenə də gedə bilmədim ora, heç olmasa ziyarətçi kimi. Və bir nəfəri tanıyırdım oradan, daha doğrusu qeyabı olaraq tanıyırdım, Tağı Əliyev. O, Azərbaycanlı və orada PhD olaraq çalışan, oranı bitirmiş bizim fəxirlərimizdən biridir. Ona yazdım, xahiş etdim ki, mümkünsə, əgər mən sadəcə gəlim, həyətdə filan gəzim oralarda, heç olmasa görüm də mən oranı bir dəfə. O da dedi ki, heç bir problem yoxdur. Detektorun yanına düşə bilməzsiniz, amma heç olmasa burada bu data center filan gəzə bilərsiniz. Sağ olsun, mənim üçün şərait yarattı. Getdim sentyabr ayında Cenevrəyə, oradan Sərinin olduğu yerə, Meyrinə. Orada Tağı bəy məni Sərinlə tanış elədi, data sentrə apardı, mümkün olduğu qədər bolca məlumat verdi. Düzə detektorun yanına düşmək mümkün olmadı. Bəlkə gələcəkdə elə bir şansım olar, çünki çox böyük bir xatirədir insan üçün, məncə elm sahəsində olan bir insan üçün. Və belə deyim, o serinə qarşı olan marağım, o istəyim, o oraya getməkdən ötürü olan o əziyyətlərimin qarşılığı olaraq öyrəndim ki, Tağı bəy serinin təcrübəçilərini seçən supervisorlardan biridir. Orada təsadüfən söhbət əsnasında öyrəndim və ona vəziyyəti danışdım ki, bəs mən 2 ildə müraciət edirəm, onun ötürü universiteti saxlamışam, mənə nə məsləhət görərsiniz ki, mən onları nəzərə alım, bir daha müraciət edeyim. O mənə məsləhətlərini dedi. İndi mən təqdimatın sonuna doğru onun məsləhətləri haqqında da danışacağam. Həmçinin supervisor Vladimir Longar'ın məsləhətləri ilə bağlı da danışacağam. İndi keçək iş məsələsinə, oradakı gördüyüm layihəyə. Deməli, 2020-də məsləhətləri nəzərə alaraq təkrar müraciət etdim. Və bu dəfə qəbul oldum. Aprel ayında xəbər gəldi ki, COVID səbəbiylə bütün serinin proqramları, hətta olaraqları Koreyada bir universitetə də müraciət etmişdim. O da ləğv olundu, onun da təcrübəsi ləğv olundu. Bu dəfə də ləğv olundu. Yəni, üçüncü dəfədir müraciət edirsən, bu dəfə də ləğv olunur proqram. Heç qəbul olduğunda xəbərim yox idi. Bir iş yoldaşım mənə xəbər etdi ki, bəs bəzi uşaqlara accept verib sonra ləğv edirlər proqramı. Yəni, bu da bir təsəllidir sonuçta. Git bax görsən qəbul olmuşsan, ondan sonra mail açdım, oxudum ki, ay, mən qəbul olmuşam bu dəfə və reject olub, daha çox, daha pis oldum həmin vaxtı. Dedim, ama qismət beləymiş, artıq müdafiə etməliyəm, üç ildən o tərəfə, yəni saxlamaq olmaz dördüncü ilə magistr, PhD səviyyəsində magistr mi oxumaq olar, düzgündür, gələcəkdə fürsətlərə baxmaq lazım, bəlkə də qismət beləymiş və buraxdım, artıq yay ayları idi, iyun ayı idi, müdafiəyə hazırlaşırdım. Mənə bir dənə mail gəldi Seven Domain ilə. Baxdım, supervisor Vladimir yazdı ki, bəs mən sənin CV-ni qəbulanların içərisində görmüşəm, əlimdəki layihəyə çox uyğundur, işləmək istəyərsənsə bizdən işlə. Təbii ki, mən o dəqiqə dedim ki, əlbəttə, nə olursa olsun işləyərəm, qəbul etdim. İyul ayıydı, biraz orada lazım olan tutoriallar falan vardı, onları öyrəndim. Daha sonra avqust ayında çalışmağa başladıq. İndi keçək layihəmə. Anlaşıqlı dildə çalışacağım ki, izah edim, hər kəs başa düşsün. Deməli, bilirik ki, daha doğrusu bayaq izah etdim ki, kolayderin daxilində protonlar təxminən işıq sürətinə
yaxınlaşdırılaraq, o sürət əldə edilərək toqquşdurulur. Toqquşdurulan anda orada bir toqquşmadan sprey şəklində ətrafa bir yayılma olur. Hissəciklər yayılır. Bəzi hissəciklər əvvəlcə ortaya çıxır, sonra dərhal itir. Və CERN də onlar çalışırlar ki, o toqquşmalar anında nə proses baş verir, onu aydınlaşdırsınlar. Və onlar o kolayderin daxilinə işıq sensorları əlavə edirlər. O işıq sensorları əmələ gələn işıq enerjisi ayrılır və o enerjini qeyd edirlər. Daha sonra onları dataya çevirirlər. Və burada həmçinin şəkillər də çəkilir. Və burada strukturlaşmamış bir verilənlərdən söhbət gedir. Həmçinin, belə deyək, o dövr prosesində, yumruq halqanın daxilindəki o dövr prosesində haradasa saniyədə minə yaxın bir dövr baş verir və milyondan artıq toqquşma baş verir. Və hər il CERN-də 80-90 petabayt qədər verilən istehsal olunur, yəni ortaya çıxır. Və bu verilənlərin hamısını artıq analiz etmək mümkün deyil. Yəni bunu insan da analiz edə bilməz. Və kompüterin də bir resursu var. Yəni, o da mümkün deyil kompüterdə, amma mümkün deyil hər şeyi analiz edə bilsin vaxtında. Çünki durmadan tədqiqat davam edir, yeni-yeni fikirlər ortalığa qoyulur, hamısı da tətbiq olunur və proses də eksperimentlər də gedir. Ona görə lazımdır ki, gələn bu verilənin içərisindən lazım olanlar seçilsin. Yəni, 1 milyard əgər orada verilən istehsal olunursa, o 1 milyardın içindən biri maraqlıdır ya da maraqlı deyil. Bunu da etməkdən ötürü orada CMS-in daxilindəydim. Mən CMS-dəyim və ona görə CMS-dən danışacağam. CMS-in daxilində L1 triggerləri var. Trigger nədir? Sadəcə filtrləmə prosesini aparan bir prosesdir deyək. Filtrləmə əməliyyatını aparan bir prosesdir. Və həmin mərhələdə FPGA çipləri deyilən çiplərdən istifadə olunur. Bu firmware proqramlaşdırmasına və elektronika ilə məşğul olanlar bilir. Bu FPGA çipləri prosesi paralel aparmağa imkan verən bir texnologiyadır və burada ardıcılıqdan söhbət getmir. Bütün proseslər paylanmış şəkildə paralel formada aparılır. Həmçinin FPGA çiplərini zavoddan istehsal olunmuş şəkildə gətirib elə istifadə etmirsiniz. İnternetdə konfiqurasiyası olur, yükləyirik və biz daha sonra onun o işləmə funksionallığını istədiyimiz kimi dəyişdirə bilirik. CERN-də FPGA çipləri uzun bir müddətdir ki, istifadə olunur, başqa applicationlarda da istifadə edilir. Və bu FPGA çiplər üzərindəki o seçmə prosesi var, o qərar vermə prosesi var. Təbii ki, onu maşın öyrənməsi ilə edirlər. Və gəlir çatır yenə maşın öyrənməsinin tətbiqinə. Və FPGA çipləri dedik paraleldir, daha böyük əməliyyatları icra edə bilir. Ancaq maşın öyrənməsi alqoritmləri, bu dərin öyrənmə xüsusilə də istifadə olunur. Orada o prosesləri FPGA-nin üzərində birbaşa apara bilmirik. Çünki məlumdur ki, adicə, yəni kompüterin resursları zəif olanda belə biz onu adi kompüterimizdə istifadə edə bilmirik maşın öyrənmə alqoritmləri. Ona görə bizə daha belə səmərəli bir yol lazımdır. Ona görə CERN HL4ML deyilən bir framework-ü hazırladı və onlar maşın öyrənmə alqoritmlərini FPGA çipləri üzərində işlədikləri HLS modellərinə çevirməkdən ötürü istifadə etməyə başladılar HLS4ML. Deməli, maşın öyrənmə alqoritmini götürür, Florida-da desək, çevirir onu FPGA dilinə və rahat bir formada istifadə edə bilir. Deməli, HLS4ML həmçinin alqoritmin bu ağırlığını yüngülləşdirir, performansı düşürmədən istifadə edə bilirsiniz yenə də modeli, həmçinin modelin dəqiqliyi də aşağıya düşür, o accuracy qalır və mikro saniyələr içərisində qərar qəbul edə bilir ki, bu verilən mənə lazımdır, bu verilən mənə lazım deyil, bu atlasıdır. Daha sonra orada seçmə prosesi aparılır və göndərilir CERN-in data centerlərinə. Bir də mən bayaq unutdum deməyi, CERN-in data centerləri, mən bunun bir hissəsini şəklini çəkə bilmişəm. Ancaq yəni tək burada deyil, başqa ölkələrdə də yerləşir CERN-in data centerləri. Yerin
biraz elə bil ki, biraz altında bir yerlerdedir. Bu koridor gördüğümüz bizim bildiğimiz bu W3W web şebeke, internet şebekesi aslında Serin'de, Tim Berners-Lee tarafından keşf olunub. Bu o otağın karşısına vurulan plakattır. Bu da həmin o tarixi anın yaşandığı koridordu. Bunu demeyi unutmuştum, onu göz istedim, qeyd edim. Daha sonra demeli geldik, Chiles for ML'in çevirme prosesi apardı. Ancak bir şey var ki, çevirme prosesi gitti. Ancak proses dəqiq gitti mi? Chiles'e çevrildi modeller. Proses düzgündü mü? Accuracy itti mi? Performans zayıfladı mı? Bunları bakmak lazımdı. Bunları bakmaktan ötürü test infrastrukturu yarattık. Demeli esasen istifade edilirdi QKeras, Keras, Onyx ve PyTorch frameworklerinden derin öğrenmenin. Ve burada test bize test yazılır. Necə izah edə bilərəm bunu? Test yazılır ve o mesela Keras'ın layer'larını götürsək, Keras'ın her səviyyəsinin düzgün çevrilmədiyini yoxlayır. Mesela burada input shape verilibdir, 64'dür. Həqiqətən çevrilmədən sonra 64 oldu mu? Veyahut da ki, orada mesela bir 5 normalization layer'ındaydı, səhv etmirəmsə, bug'lar vardı. Artık test prosesinde ortaya çıxırdı ki, aslında ki çevrilmə düz değildi. Mən onların reportlarımda yazıb göndermiştim ki, adi maşın öğrenme modeli düzgün işleyir, ama HLS'e çevrilende layer'ın biri ortada itir. O kimi problemler var idi. Convolution layer'larda bazı weight'ler düzgün çevrilmirdi. Bu tipli bug'ları ortaya çıxarırdı bizim testler. Yani testler de nedir? Testler hazır bir programın üzerine yazılmış başka bir programdır ki, o test edir ki, o alttaki program düzgün işleyir mi? Mende QKeras ve Keras idi esasen. Keras'ın functional ve sequential API'larını yokluyordum. Core layer'lar var idi. Shape ID, Dense, Binary Dense, Ternary Dense. Sonra convolution layer'larının bir ölçülü ve iki ölçülleri, pooling layer'ların average pooling, max pooling'lerin bir ve iki ölçüleri yoklanırdı. Bir de merge layer'lar yoklanırdı. QKeras'da ile çok bir iş görülmemişti. Mənə düşen hisseler bunların testlerini yazılmasıydı. Yazıp bitirdikten sonra da məqalə yazıldı. Mənim məqaləm biraz gecikmişti. Həmin ərəfədə sentyabr ayına düşürdü məqalənin yazılması. Yadımdadır ki, o vaxtlar, mən əslində o vaxtda Bərdədə yaşayırdım və müharibə ərəfəsiydi. O ərəfələrdə buralar çox qarışıqlıq idi və şəhərin ortasına raket düşərkən heç o məqaləni yazmağa fokus olmaq olmurdu. Ona görə mən məqaləni yazıb çatdıra bilməmişdim vaxtında. Və sonra mart ayı idi, səhv etmirəmsə, Vladimir dedim ki, mümkün olur tekrar yazmaq. Danışdıq. Əvvəl o dedi ki, bəlkə də mümkün deyil. Yəni çünki vaxt üzərindən çox keçibdi. Sonra proqramın rəhbəri ilə danışdıq. Sağ olsunlar. Həqiqətən çox anlayışlıdırlar. Çox anlayışlıdırlar. Yəni təcrübə edinərək insan öyrənir bunu. Ve ona şərait yaratdılar. Mən məqaləmi yazdım və Serinin öz səhifəsində də dərc oldu. Çox narahat olurdum ki, o məqalə mənim əlimdən çıxdı. Çünki akademik sahələrə, məsələn, doktoranturaya falan müraciət edəndə və yaxud da hər hansı bir research proqramına müraciət edəndə məqalələr bizim çox işimizə yarayan bir şeydir. Ona görə, yəni etibarlı mənbələrdə dərc olunmuş məqalələrin olması çox yaxşıdır. Sağ olsunlar ki, onlar da mənim üçün şərait yaratdılar. Bu bayaq ki danışdığım prosesdir. Deməli, modellərim var. Keras'da, TensorFlow'da, PyTorch'da yazılmış. Mende bir de TensorFlow hissəsi vardı. Bunu unuttum demek. Keras'da, QKeras'da ve TensorFlow'du. Bunlar HLS'e çevirmekten ötürü conversion prosesinden geçir ve bize lazım olan o firmware vəziyyətinə düşür. Orada biz rahatçılıkla istifadə edebiliriz. Hiçbir performans etkisi olmadan. Deməli, indi gələk mənim oradakı iş prosesimə. Mən pandemiya müddətində işləməli oldum və Cenevrəyə gedə bilmədim. Ancaq deyim ki, tək fərq məkan idi. Yəni, bir, ha Serin ofisində oturub işləmişsən, ha Bərdədə sakitcə bir kənarda sakit bir evdə oturub işləmişsən. Eyni şey idi. Çünki supervisor çox yaxşı idi. Hər həftə bizim mütləq şəkildə
görüşlerimiz olurdu Zoom vasitəsilə. Bütün proseslər Slack üzərindən gedirdi. Hər həftə sonu, daha doğrusu hər həftənin 5-ci günü saat 5-də bizim iclasımız olurdu. Ya reportu Slack-dan yazıb göndərirdim və yaxud da ki, həmin iclas prosesində yazdıqlarımızı, hazırlıqlarımızı elan edirdik. Nə kimi bağlar ortaya çıxıb, nə kimi köməklər lazımdır deyirdik. Həmçinin Vladimir bizə növbəti taskları əsayn edirdi. Nümunə kodlar bizə göstərirdi ki, necə işləmək lazımdır. Çox rahat şəkildə işləyirdik. Bir şey də demək istəyirəm ki, mən orada başlayanda, yəni bu səviyyədə iş görməmişdim. Xırım-xırda GitHub-dan götürdüyümüz, YouTube-dan baxdığımız tutoriallarla, məsələn, recommender sistem falan yazırsan emaildə, amma həqiqətən işləyən bir layihə olsun. Plus da indi kimi heç vaxt test yazmamışdım və testin bu qədər maraqlı bir şey olduğunu da bilmirdim mən. Mən hər şey bir təzədir. Machine learning mənim üçün, deep learning daha doğrusu mənim üçün təzədir, test təzədir. Ancaq supervisorum çox yaxşı adam olduğu üçün mənə tutorialları göndərirdi, hazırlıq prosesində mənə kömək olurdu, vaxt verirdi hər şey üçün. Deyəndə ki, neysə bilmirəm mən Vladimir. Demirdi ki, çox pis günlər, niyə bilmirsən, bəs nə tərmə müraciət eləmsən, belə demir. Deyirdi, nə problem var ki, bir həftəli bir şeydir, 2-3 gündür öyrənəsən, yazasın. Yəni, çox yaxşı idi. Yəni, tək Vladimir ait deyil, orada bir çox supervisorlar elədi. Mənim tanıdığım bir Səbinə xanım var, o da əvvəl orada təcrübədə olmuşdu. Səbinə xanımın da supervisor məsələn çox yaxşı idi. Yəni, Səbinə gedib uğursuz olan, supervisor cəhətdən uğursuz olan tanımıram, çox yaxşıdır. Bundan əlavə remote fürsətləri vardı, hakatonlar keçirirdilər, hər həftə mütləq seminarları olurdu müxtəlif mövzularda, fizika mövzusunda olsun, proqramlaşdırma ilə bağlı olsun, özlərinin onlayn dərsləri olurdu, onların videolarını göndərirdilər, yəni sizə özlərinin portallarına akses verirlər və siz orada istədiyiniz kimi girirsə istədiyiniz dərslərə, baxışa istədiyiniz fürsətlərdən faydalana bilirsiniz. Sevinin mənə qatdıqları ən önəmlisi CV-mdə çox önəmli bir yer tutdu. Mən keçən yay Google-un bir rekruturu vardı, onunla danışanda o mənə demişdi ki, Google-un Zürih ofisinə Sevindən gələn nə qədər proqram mühəndisləri var. Yəni ki, təcrübəni keçirsiniz burada və sizin üçün çox yaxşı tramplindir, yəni çox yüksək tool-dən özə tramplindir. İstiqamətim dəyişdi. Mən əvvəl web proqramlaşma üzrə işləyirdim, amma artıq, yəni, web proqramlaşma da maraqlıdır, pis demirəm, qətiyyən, frontu da, back-endi də. Ancaq daha biraz fərqli sahələrdə işləmək olar. Testdə çox marağım artdı, yəni, təkrar qayıtmaq istəsəm, sadəcə kod yazmaq istəsəm, test yazaram çox maraqla. Özgüvənim artdı, ən önəmlisi, bu texnologiya sahəsində olan insanların az qalı 90%-ında imposter sendromu var, hamı özündən çox, yəni çox yaxşı bildiyi halda çox narahatdır. İnsan özgüvənini qaldırır o tip bir yerdə işləmək. Arada zarafata saat deyə bilirsən ki, atomun parçalandığı yerdə işləmişəm filan. Və mən düzdür, bu il İsveçrəyə getmə şansım olmadı. Ancaq normalda İsveçrə kimi bir cənnəti gəzmək şansı olur tələbələrin. Mən Samrati PFL-də olanda İsveçrəni gəzmək şansım oldu. Həmin vaxtı mən Almanya'da getdim, Dillandı getdim, hətta Amerikanın Florida kimi belə turistik bir yerini də getdim, gəzdim. Ancaq yenə də qayıt gəldim ki, İsveçrə bambaşqadır. Çox sakit, çox belə huzurlu, özünüzün belə ciyərlərinizin təmiz olduğunu hiss etdiyiniz bir yerdir. Çox yaxşı yerdir və sizin çox yaxşı ödəmə etdiyi üçün həm qənaət edə bilərsiniz, həm çox qəşəng gəzə bilərsiniz. Buna görə, yəni, sadəcə İsveçrəni gəzmək üçün belə sizinə müraciət etməyə dəyər. Deməli, gələk indi supervisorun və mənim supervisorumun məsləhətləri hissəsinə. Əvvəla deyim ki, iki proqram var idi. Biri Open Lab, biri Summer Student Program. Deməli, ikisi də əsasən fokuslanıb maşın öyrənməsi üzərinə. Ona görə çalışmaq lazımdır ki, təcrübənizi heç olmasa maşın öyrənməsi üzərində proyektlərdə quramasaq belə, heç olmasa onlayn kurslara qoşulaq. Məsələn, Coursera-nın çoxlu kursları var. Yəni, proyektiniz yoxdursa belə, iş yerinizdə onu işləmə şansınız yoxdursa belə, heç olmasa CV-nizi o cəhətdən zənginləşdirməyə çalışın. Open Lab sırf AI üzərindədir. Amma Summer Student Programda biraz-biraz fərqlilik var. Biraz kənara çıxmaq olur. Ancaq digərində
Ancaq maşın öyrənməsi üzərində nəsə yaza bilirsən. Ona görə ora daxil olmaq biraz daha çətindir. Çünki daha spesifikdir. Daha seçici davranırlar. Və nəzərə alsaq ki, hər il ora nə qədər Hindistanlı müraciət edir və Hindistanlıların texnologiya sahəsində bizdən çox daha qabaqda olduqlarını nəzərə alası olsaq, biraz daha çətindir. Amma mümkünsüz deyil, əlbəttə ki. Nə qədər Azərbaycanlı, nə qədər Azərbaycanlı tələbə bakalavrda oxuduğu vaxtı belə ora qəbul olubdur. Ona görə çalışın. Təcrübə proqramları tapın. İş yerinizdə layihələrinizi mentorlarınızdan xahiş edin, layihələri o yöndə yönləndirməyə çalışın. Həm özünüz üçün faydalıdır, həm şirkət üçün faydalıdır bu. LinkedIn-də yazıb müxtəlif şirkətlərdən təcrübə istəmək olar. Pulsuz təcrübəyə demək olar ki, hər kəs maraqlıdır, hər kəs deyir ki, yaxşı bilən biri gəlsin, işləsin və ödəniş etməsin. Ona görə təcrübə tapmaq olar. Tapmadığınız halda mütləq özünüz evdə self projektlər edin. GitHub, YouTube doludur. Yəni, hər şeyi eləmək olar. Ancaq CV-nin üzərində fokuslandığı şeylərdən, şeylər üzərində də axtarıb tapıb eləmək olar. Məsələn, FPGA üzərində bunlar neçə vaxtı fokuslanıblar. Bunun üzərində getirmək olar. Deməli, sənədlərə gələsə olsaq, Tağa bəy mənə demişdi ki, sənədlər bilirik ki, motivasiya məktubudur, hər yerdə olduğu kimi, referans məktubudur, transkriptdir, sonra CV-dir, bir də sertifikatlarınızı falan da göndərə bilərsiniz. Tağa bəy deyirdi ki, ən önəmlisi CV-dir. Niyə? Çünki hər il ora minlərlə tələbə müraciət edir. Mən müraciət edəndə mənə reject veriləndə orada statistika da bizə göndərmişdi. 4000-ə qədər 2020-də müraciət edən var idi. 4000-dən çox uşaq var idi, tələbə var idi. Və o 4000 adamın hamısının CV-sinə, motivasiya məktubuna, referans məktubuna oturub oxuya bilməzdilər. Mümkün deyil. Hər kəsə bir 3 dəqiqə falan vaxt ayrılır. Birinci CV-ni götürürlər, baxırlar. CV ona görə çox yaxşı olmalıdır. İkinci transkriptə baxırlar, üçüncü motivasiya məktubuna. Referans məktubunda demək olar ki, ümumiyyətlə baxmırlar. Çünki real olaraq hər kəs motivasiya məktubunu ən yaxşı, onu ən yaxşı tanıyan müəllimdən, ən yaxşı tanıyan müdüründən, seniorundan gedir alır və ən yaxşı fənnindən gedir alır. Ona görə də, yəni, onlara da maraqlı deyil. Yəni, bir adamın tutaq iki adam arasında qalsalar, ikisində transkript çox yaxşıdır, ikisində motivasiya məktubu çox yaxşıdır, CV də əladır. Gəlir baxır ki, görüm referans məktubu nə üzərindədir. Birinki tutaq ki, differensial təhlillərdəndir, biri sırf şeydəndir, maşın öyrənməsi üzərindədir. Gedir maşın öyrənməsi üzərindən olan referans məktubu o üzərindən yazanı nəzərə alır. Yəni, ona görə mən heç bir halda tövsiyə etmirəm referans məktubuna çox fikir verməyə. Çünki əvvəllər 3 dənə istəyirdi. Bu il bilmirəm nə qədər istəyir. 3 dənə referans məktubunu da yazmaq. Nəzərə alaq ki, Azərbaycanda da heç bir müəllim referans məktubunu yazmaq istəmir. Hamısını tələbəyə yazdırırlar. Yəni, 3 dənə məktubu yazmaq üstündə bir də motivasiya məktubu yazmaq. Adamın söz qalmır yazmağa. Ona görə əsas motivasiya məktubunuzun və CV-nizin üzərinə fokuslanın. Və təbii ki, universitetdə dərslərinizi yaxşı oxumağa çalışın. Yəni, ola bilər, çox adam şikayət edir ki, Azərbaycanda təhsil sistemi yaxşı deyil, amma çalışın, ziyanı kara çevirin. Çünki mən bilirdim magistra Azərbaycanda qəbul olanda onun heç də mənim üçün bir faydasının olmadığı. Amma mən magistrada oxuduğum müddətdə Amiyada yarımştat işə girmişdim. Və icazə almışdım onlardan həm universitetə getməyə, həm Amiyada işləməyə. Tələbə adından istifadə edib Azərsel'ə getmişdim. Azərsel'dən çıxıb getmişdim, Tek Akademiyanın təqaüdünü qazanmışdım. Oradan Sumax'a, oradan Samur ATPF-lə, plus Grasshopper'ın təqaüdünü qazanmışdım Amerika'da, ondan əlavə də CERN-ə. Yəni ki, bunlar hamısını mən magistrin içərisində sığdırmışdım. Magistr düzdür, Azərbaycanda faydasızdır, heç bir şey öyrətmir. Amma baxırsan, onun nə tər istifadə edirsən? O ziyanı sən kara çevirirsənmi, çevirmirsənmi? Yəni, məsələ budur. Ona görə CV-nizdə çalışın CV-nizi yaxşı yazmağa. CV-ni yaxşı yazmaq hissəsinə gəldikdə isə bu qış biz Vladimirlə mənim CV-mi təkrar yazdıq. Mənim CV-mdə boşluqlar çox idi. Nə mənada boşluqlar çox idi? Məsələn, əksərən insanlar yazır, skills bölməsi açırlar. Skills bölməsinə ümumiyyətlə ehtiyac yoxdur. Vladimir mənə demişdi ki, skills bölməsini ümumiyyətlə yığışdır. Çünki, misal üçün, yazırsan ki, Python-ı mən very good səviyyədə bilirəm. Amma adam baxır ki, sən Python-ı nə qədər müddət istifadə edəmsən? Əgər sən Python-ı bir ay sadəcə istifadə edəmsən, hər şeyini oxumursan dokumentasiyanı, amma ya çox da təcrübən yoxdursa, onu orada very good yazmanın heç bir mənası yoxdur. Ondansa, experience bölməsində hansı proyekti işləmişsiniz,
hansı müddətdə işləmişsiniz və orada istifadə etdiyiniz texnologiyaları yazmaq daha məqsədə uyğun. Çünki adam baxır ki, bir ildir bu adam web proqramlaşdırmadadır, bir Python Django istifadə edir. Hər halda junior deyil artıq, yəni middle-a yaxındır, juniorun sonunda, middle-ın əvvəlindədir bu adam. Ona görə skills bölməsini ləğv edib, bu tip yazmaq CV-ni daha yaxşıdır. Hobi bölməsini ümumiyyətlə ləğv edin. Çox adamda görürəm. Bu yaxınlarda bir qrup yoldaşım mənə CV-sini atıb, CV 5 səhifədir, hobi bölməsi açıb. Sənin versiya sürdüyün kimin nəyinə lazımdır? Lazım olmur. Yəni, bəlkə də hardasa lazım olar, ofisi rəngarəngli qatır elə insanlar. Ona söhbət yox, insanın hobiləri də olmalıdır, amma related deyil. Ona görə, yaxşı olar ki, ümumiyyətlə hobi bölməsini ləğv edin. Şəxsi özünüzə aid olan məlumatlar var ki, doğum yeridir, doğum tarixidir, bunları ləğv edin. Sərində belə bir hətta CV ilə bağlı qayda var idi ki, çalışın, öz kreativliyinizdən istifadə edin. Məsələn, Europass formatından çıxın. Çünki Europass formatından istifadə edilir, CV-nin kənarlarında nə qədər boşluqlar qalır, nə qədər ara məsafəsi qalır. Oraları doldurmaq olar. CV-ni iki səhifədən artıq yazmaq ümumiyyətlə səhv bir şeydir. Mən Grace Opera gedəndə orada müxtəlif şirkətlər vardı, Amazon idi, Google idi. Onların hamısı rekruterlarına CV-mi də göstərirdim ki, bir dənə baxın görün, mən CV-mi düzgün tərtib eləmişəmmi. Məndə ən çox tapdıqları səhv CV-də çox boşluq yerlər buraxırsan. Yəni, bu boşluqlara ehtiyac yoxdur. CV dolu olmalıdır, bir səhv olmalıdır. Adam bir dəfə buna baxanda oradan çox şey götürməlidir. Çünki hər yerdə CV-ni oturub kitab kimi oxumurlar. Biraz nəzərdən keçirdirlər, bəs eləyir. Ona görə bu əlavə məlumatlar olan hissələri yığışdırmaq lazımdır. Sonra interest bölməsi açmaq lazımdır. Bunu mənə Vladimir demişdi, hələ də onu düzəməli mən özümdə eləyə bilməmişəm. Ancaq nə tər deyirdi o? Misal üçün, əgər sizin marağınız web proqramlaşdırma üzrədirsə, onu mütləq CV-nizdə qeyd etməlisiniz bir hissədə ki, CV-nizə baxan adam bilsin ki, sizi işə götürərkən nəyə fikir verməlidir? Yəni, sizi hansı hissəyə atmalıdır? Dediyim kimi, əgər sizin firmware-yə marağınız varsa, sizi animation öyrənməsinin içinə atır ki, atsın sizi firmware-in içinə, get FPGA kodla orada. Yəni, bu tipli şeyləri nəzərə almaq lazımdır. CV-nin uzunluğu ilə bağlı dedim, transkripti dedim, bir də motivasiya məktubu. Motivasiya məktubunda ən çoxu yazılan şey budur ki, bir də şəkili bilmirəm dedim yoxsa yox, motivasiya məktubuna yanaşdırın və CV-də şəkildə deyim, CV-də şəkil qoymayın. Yəni, heç bir mənası olmur. Yəni, qoysanız da olar, amma yer israf edəmiş olursunuz. Sərinin mən müraciət edəndə 2018-də baxmışdım. Yazmışdılar ki, sizin irqiniz, cinsiniz, üzünüzün görüntüsü, heç birisinin bizə dəxli yoxdur. Yaşınız, heç birisi dəxli yoxdur. Tələbəsənsə, eligible-san. Bir şey qutardı, getdi. Yəni, ona görə o CV-yə şəkili boşu-boşuna qoymayın. Yəni, baxmırlar zaten, onun yerinə başqa bir şey qoyarsınız ora. Məsələn, fransız dili bilirsinizsə, fransız dilini əlavə edin. Azərbaycan dilini oradan çıxardın, türk dilini çıxardın, fransız dilini əlavə edin. Çünki zaten fransız dili bir yerdir və müraciət edərkən həmişə soruşurlar, siz fransız dilini nə qədər bilirsiniz, heç olmasa bir A1, A2 varmı? Belə bir şey. Motivasiya məktubuna gəldik desə, motivasiya məktubunu da çalışın iki səhifədən artıq eləməyin, bir yarım, bir ən qəşəng ideal variantdır. Çünki dediyim kimi çox da vaxtları olmur, 3 dəqiqələri olur onu oxumağa. Və motivasiya məktubunda çox belə duyğusal şeylərə getməyin. Nətər? Deyirlər ki, əksərən tələbələr götürür, yazır ki, mən uşaqlığımda fizikadan ötürü belə ürəyim gedirdi, fizikanı çox sevirdim, həmişə ən böyük xəyalım Einstein kimi olmaq idi və qəfildən CERN-lə rastlaşdım, xəyallarıma çatdım, o arzuladığım şey, o topik şey yer üzündə var imiş filan, belə şeylər qətiyyən yazmayın, çünki heç bir mənası yoxdur, cəfəngiyyatdır başdan ayağa. Nə mənada cəfəngiyyatdır? Çünki buna o qədər adamlar yazır ki, o qədər tələbələr yazır ki, indiyə kimi müraciət edərkən, artıq bunlar bayatıyıb. Ona görə belə şeylər yazmayın. Daha çox, mən buyam, bu proyektləri işləmişəm, bu proyektlərdə filan texnologiyalar istifadə eləmişəm, bu texnologiya sizin filan-filan layihələrinizdən uyğundur, mənim backgroundum sizə çox uyğundur. Bu tipli şeylər yazmağa çalışın. Yəni, konkret əllə tutulan şeylər. Əlavə bir cümlə belə israfına yol verməyin, çalışın. Bu qədər danışacaqlarım. Mən bir də sona özümlə bağlı əlaqə üçün bəzi vasitələr qoydum. Əsasən, maili tövsiyə edirəm. Ancaq maildən yazmaq istəməsəniz LinkedIn-də və Facebook-dan da gələcəkdə nəsə bir sualınız olsa, nəsə bir maraqlandığınız bir şeylər olsa, sizlə bağlı
və yaxud da Samrati PFL ilə bağlı, əsasən mənə Samrati PFL ilə bağlı yazılar application açılan ərəfədə nə qədər mail gəlir, onunla bağlı əlbəttə ki, yəni nə sualınız olsa yazıb soruşa bilərsiniz, mən də sevə-sevə cavablandıraram. Bu qədər. Çox sağ olun, Mirhanım, çox sağ olun. Bizim Facebook üzərində ancaq bir sualımız gəldi. Hansı pozisiya üzrə müraciət etmişsiniz? Mən müraciət edəndə Samur Student programına müraciət etmişdim, o üzrə getmişdim. Amma ondan əvvəlki 2 ildə Open Lab-a müraciət etmişdim. Okey, təşəkkür edirik Gülnar xanım. Çox sağ olun, bizə vaxtınızı ayırıb bu dərəcədə maraqlı və informativ webinar keçirdiniz. Çox sağ olun Gülnar xanım. Çox sağ olun, siz sağ olun ki, mənə vaxt ayırdınız, dinlədiniz. Çox sağ olun. Hera xanım, çox sağ olun moderatorluq üçün, diqqətiniz üçün də ayrıca sizə təşəkkür edirik. Gülnar xanım, detallı məlumat üçün və belə deyək, prosesi əvvəldən sona qədər izah etdiyiniz üçün komanda tərəfindən dərin təşəkkürümüzü bildiririk. Nəsə sual olsa, əlbəttə sizə məlumat veriləcək. Ya mən, ya Heyran xanım tərəfindən sizə məlumat yönləndirəcək. Ya bizim komanda sizə verəcək, ya mail yazılacaq, ya через LinkedIn можно, в принципе, если вам удобно будет, конечно. Okay. Çox sağ olun. Buyurun, siz sağ olun. Görüşürüz. Sağ olun.